Yollayırlar ki, ya işdən azalsın. Halbuki hər gün orada olur. Sonra da deyirlər ki, pul yoxdur büdcədə, prezidentimizin pulu yoxdur. Bizə ayırmağa pul, ona görə də işləyir. Ancaq öz qovum əqrəbləri hamısı işləyir orada. Gedib yoxlaya da bilərlər, komissiyada yaradıb yoxlaya bilərlər. Gedirsən, deyir yuxarıdandır, yuxarı gedirsən problem yox. Onlar da deyir ki, Davidov, biz sizinlə tanıyırıq, Davidov yollayıb ki, çıxarmışıq işlə. Belə olmaz, mənim oğlum Qafqazda oxuyur, 4-cü kursdadır, biri xarici dillərdə oxuyur, bir qızım, bir də hazırlaşır Mecnus usta. Bütün olimpiyadalarda da, dövlət şeylərində də hamısında iştirak edib bu Avropa könüllü, xarici şeyləri qəbul eləməyə. Biz dərdimizi kimə deyək, kvartinat adamlar, uşaqlarımızı saxlaya bilmirik, qalmış o beləncini pis vəziyyətdə. Hər birinizin əmək müqaviləsi olubdur orada? Heç bir raşot da vermədilər, bizi çıxartdılar, tulladılar. 14 ilin işləyən bir manatlı pul vermədilər. 70 manat, 80 manat pul yazıblar ki, çıxın, bizim bayinlərimiz var, neynə verəcəyi bilmirəm. Sonra sahabı hamısı gəlib, su batacaqları çərçin, niyə görə ödəmirsiniz? Uşaqların qabanda aciz qalmış. Bizi 2 illərdir, bizim başımıza oynar. Özləri yedilər pulları, 105 Nəsim stansiyasından bəri işləyirik. Şay keçmədi, altına xarici 80 minlik maşın aldı, qoydu. Haradan alır ki, o 80 minlik maşın aldı, qoydu. Davidov Yusif. Nəinki yoxdur və hamısı? Şahin deyil. Rəis, şey rəisidir oran. Necə deyirlər? Sağ rəisi. Rəisidir oran. İqrof gelir. Kimi lazımdır çıxardıma? Yuxarılar sakit durub. Yuxarıları korrupsiyasıdır deyən dillənmirlər. Buna veriblər rolu. Elə bilir ki, atları bu verir. Sürücü budur, sükanda. Ancaq öbürlər korrupsiya vaxt tutdu. Korrupsiya tutdu, esasında tutmadılar. Başım çıxmır. Necə? Hansı zamanda yaşıyoruz biz? Kimləri saxlamışdı korrupsiyayı? O vaxt onları pulla tutmuşdular. Adelkadr. Adelkadrın zadını, Azəri çıxartdılar. Ancaq Dadaşov Tarlan qaldı yerində, öbürlər qaldı. Bunlar birinin yezinəsidir, birinin qaynıdır. Başım çıxmır, nə oyunlardan çıxırlar o. Bunlar sizin işdən çıxarılma məsələniz başlayanda olmuşdu, yoxsa çox əvvəl? Biz hər gün orada yox. Ki işimiz nə vaxtı? Ged bir aydan sonra gələrsən. Ged bir aydan sonra alınatdırlar, müqaviləyə qol çəkdirdilər, 6 aylıq müqaviləyə. Ged 6 aydan sonra gələrsən, 6 ayda dekabrın 7-si işə çıxmalıyım, dedi, ged bir aydan sonra gələrsən. Bir də gördüm ki, rayondan zəng gəldi ki, bəs kvartirant adam oldu, rayona gedir bizim hər şeyimiz. Dedilər ki, bəs şey gəlib ki, bildiriş gəlib ki, əmək müqaviləsi xitam verildi. Xitam verildi. Gəldim, dedim, dedi, sən işdən azad olmuşsan, nə bilim, elə belə. İşdən azad olma səbəbi nə göstərilir? Səbəb üçün, vaxt, müqavilə vaxtı bitdi. Nə də raşot verildi? Prezident pul ayırmır. Hə, deyilər ki, iş dayanıbdır. İş olanda güya çağıracaq. Ancaq öz qovumla iş yoxdursa, bir dəfəlik bağlasınlar, bilək ki, iş yoxdur. Bir dəfəlik yandırsınlar. 2017-ci ildən biz... İş varsa, hamı üçün olsun iş. Hər bir kəs, yəni 70-77 mərhələ bizi hamımızı sakraçıya saldılar. Yəni 2017-ci ildən bəri biz evdə otururuq. Yəni bir mərhələ-mərhələ işlədik də, yəni sonra dillər ki, belə-belə. Bu, bunların əmək müqaviləsidir. Mənə qol çəkdirdilər, dekabrın 28-ci günü. 31-ci günü mənə bəs xıtam məcəsi gəldi. Bayram gündə evimizdə oturduğumuz vaxtı xıtam məcəsi gəldi. Getmişəm Seyid xanım, yəni deyirəm, 3 dənə körpə şualım var. Mən vəziyyət belədir. Mən nəyə inəməliyəm? Kimə? Deyir ki, kimə deyirsən, deyir. Əlim, hamısı oradaydı. Əlim, sporlaşdım, əlim, otağında dağlaşdım. Yəni, belə üzr istəyəm, sporlaşdım. Deyir ki, prezident pularım. Mən bu əsəbimdən biraz... Deyirəm, deyir, prezidentimiz İlham Əliyev pul armiyib. Və pul armiyib, 30 min iş yeri açıldı. Bu, hamı ortada qalmış. Ümumiyyətlə, neçə nəfər ümumilikdə işdən çıxarılıb? Bir mərhələ, dekabrın 28-70 nəfər idi. İndi də 70 nəfər deyən... Mərhələ-mərhələ hamını çıxardılar. Bu da 63-cü maddə ilə... Təzə müqavirliyə qol çəkənlər də var. 63-cü maddə ilə bizi qol çəkdiriblər. Raşotumuz da vermirlər. Metro sürənləri bir nəfər qoyurlar. Rayona da məktub göndərilir 73-cü maddə ilə ki, siz işdən güya ki, səhlənkarsınız, sizdən bu işlə bizi aldatdılar, qorxutdular. Bu da məktub verirlər ki, işdən güya biz özümüz imtina edirik. Bu da bizim məktubumuzdur. 73-cü maddə. İşə çağırdıq, işə gəlmədiniz, ona görə də xitam verir. Amma halbuki biz hər gün onların qapısını döyürük, hər an. Bunların məktublardır. Qazax rayonuna göndərilir, mən də yaşadığım məntəqə. Bu məktub verilib də 12 dekabr, 2018-ci ildə. Mən Sevinç xanımı dedi ki, ged 28 gün müqavilə qol çək, narahat olma, sənin ötəndə 3 dənə körpə şahım var. Heç bir yerdən imkanım yox, yoldaşım da işləmir. Başları həsənləri saxlayırlar orada qoca kişilərə. Getmişəm ora, deyirəm Sevinç xanım, mən niyə alladı qol çəkdirmiş, raşodumu da vermədilər. Dedilər ki, narahat olma, düzəldəcək, elə də qaldı. Təzən Tərlan müəllimə ərizə yazdım. Tərlan müəllim deyir, mən başı ondan görüşmək istəmirəm. Yenə əlim üstə atdılar.
Qalmış ortada. Biz də gəlmişik şikayət üstünə. Bura girməyiz, bir də qəbul eləmək istəmirəm. Sizin tələbiniz nədir, qardaş? Mən işimi bərpa olmasayım. 2 ildir mən evdə otururam. Mən nə gözlədim? 12-15 il stajımız var da. Yəni təzə gələnləri saxlayırlar, 1 il 2 il gələnləri saxlayıb orada işlədirlər. Amma bizim 10 il, 8 il stajımız var. Bizi işlə şey eləmirlər də, çıxardılar. Sakrişən salıb çıxardılar. Va belə. Mən müqavilə qoydum. Özə ki, cənab sədir bizi qəbul eləmir. Xahiş edir, bizi qəbul eləsin. Sədir bizi qəbul eləsin. Acı Adil Qadir ora qəbuluna düşməkdən ötürü qəbula yazılmalısan, Adil Qadir qəbul eləyəcək. Kefi nə vaxt durdu? Gedib promo içəri girib qapını döyüb, mən bir şəhərə kimi mən yazılmışdım qəbuluna. Döyüb girə bilmərsən içəri. O da ki, şablon sözlərdir. Kimdir ki, bunların biz fəhləyik, bizə baxmalıdırlar ki, biz də qəbula gedəndə qəbulu dərdimizi deməyə gözləyin. Qəbuluma düşərsiz ondan sonra. Ərizə yazılım aldı, bunların qəbuluna düşməlidir. Belə şey olmaz, biz də yerin altında 14 il bütün hamı, tək biz yox. Suyun içində, palçığın içində işləmişik. Onların tərlanın başı nə çıxır ki, tunel nədir, nə bilim nədir, gətirib qoyublar ora. O bizim... Başı çıxmayanlar gətirib yığılırlar. Hamısının, heç asının, Nur müəllim var idi o vaxt, o yaxşı idi, sabah idi, onda torbasını dikdilər, çıxdı, getdi. Sonra... Qaldı beləncinə də. Kadrlar qalsıdırlar. 30 il, 36 il stajlar olanlardır. Bunlar yaş çarındı, metronu kim tikəcək? Metron bunlar çarıb yeni cavab. Sağlarımız məktəbə qədər bilmir, təhsindən qalır. Azərbaycanın gələcəyin boğulur. Bizim bir qadirimizdir. Danışmağa uşaqlar danışdırır. 30 il stajı var. Dərdimiz budur, özüm qəribim Mahir. 1983-cü ildə metro tikintiyə işləyirəm. Haradasa bir 35 il 6 ay stajım var. 10-15 illi bir qadir işləmişəm. Yəni ki, bizim tünel işində elədir ki, məsələn, bir dənə qazmaçını yetişdirmək üçün bir də 6-7 vaxt lazımdır ki, o sərbəst tüneldə işləyə bilsin. Maşallah, uşaqlar da görsən, hamısı 10 il stajı var, hamısını örgətmişik, işləyirlər. Hamısını saldılar, nədir? Sakraşinə saldılar bizi. Yer gödür otur evdə, hökumət pul vermir. Hamısını... Yox, pizdə fıratına pul ayrılmayıbdır. Yox, hamısını da yıxırlar hökumətin boynuna. Bax, sadəcə olaraq bu bir növ o müdürlər, elə bir hökumətə qarşı təxribatdır. Biz təxribat eləməyə gəlməmişik, miting eləməyə gəlməmişik. Polis deyir ki, təxribata da heç bir partiyanın da üzvü deyil. Heç bir partiyanın da üzvü, neytral bir adamım, fəhlə adamım. Yəni ki, deməyə bunlar var ki, yaxşı, bizi neyniyə indik, dərdimizi kimə deyək? Ki, biz işləyək bulub, uşaqlarımıza çörək yaparaq, biz ayrı heç nə istəmirik. Hələ Sovet hökumətinin vaxtında ev növbəsinə durduq. Necə müddətdir işləsiniz siz? Mən haradasa deyim də... 2017-ci ilin deməli, dekabrında axı düşürmüş oldu. Metropolitenə biz qarışandan, tarzı bir 5 il, avqustun birində 5 il olacaq. 5 il olacaq. Metropolitenə qarışandan biz hesab eləyək ki, heç onu 2 ilini sərbəst işləməmişik. Bir ay işdə, bir ay evdə. Öz hesabına 2 ay, 3 ay iş yoxdur, gedir. O belə olur. Bəs necə dolanırsınız? Heç də dolanmadı. Heç dolanmadı orada. Evlərimiz çəkilib dolanmadı. Fəhləli məsələn, olanda fəhləli olmayanda oturmuşuq evdə. Dolanmaq olur. Yeni il günü mən şahımı məktəbə şey pul yox verəm. İşləyir, normal dolanırdı da. Adi yeni il günü mən şahımı dolanırdı. Allah başa şahımı. Canlarını sağ olasın, bax ki rəisləri. Normal dolanırdı. İndikilər bulam, gedirsən, deyir ki, iş yoxdur, get. Qapıdan içəri buraxmır. 6 mərtəbəli binadır. Bizim o 28-də baş anədir idarəmizlə. Hansı otağa girirsən 5 dəfə? 11-dir necədir? Hansı otağa girirsən, orada anədir 5 dənə 6 dənə qız oturubdur. Hamısı da telefonla danışır. Adi bir dənə söz soruşmaq istəyirsən. O sözə cavab vermirlər. Axırı o gündən hissəndim ki, xanım mən gəlmişəm bura, dərdim var ki, gəlmişəm də. Mən anədir... Sizə öz xoşundan gəlməmişəm ki, bura. Bir sözə cavab verin də. Elə telefonla danışırlar öz aləmində. Sakrişeniyə düşür, orada düşsün də. O deyir, indi də görürsünüz, vəziyyət elədir ki, hamı pis vəziyyətdədir. Bir keçörək pulunu güclə çıxardırsan. Mənim də bir dənə köyünə maşınım var, çıxıram, məcburam, onunla taksili eləyirəm. O da ki, taksiyədir ki, mümkün deyil. Taksiyə heç cürə, necə deyim də, sizə də, onu da ölməmək üçün. Də, necə deyim də, laf gündəlik xırda xərclərimi çıxsın deyə sözü. Neçə ildir, 14 ildir işləyir tunel işçi, bu metro tikintinin qazmaçıyam. Ən ağır işdir. Suludur, qrunt suları gəlir, zat gəlir. Orada da yəni təhlükəli işdir. O bizim o Mahir demişkən, orada bir dənə işçini yetişdirmək üçün illərlə vaxt gedir. İndi bu köhnə işçiləri çıxardıbdı, özü deyir ki, yoxdur, müəllim, iş olanda sizi çağıracam. İş olanda, indi iş o çətindir ki, bizi çağırarlar, çağırası deyirlər. Dostu ki, o söz idi də dedilər. İndi görəyik. Çağırdılar, bəs işdən niyə çağırdılar? İndi də ki, qalmış belə il yarımdır, bir il, iki aydır ki, mən işsizəm.
Vəziyyət də gələdi ki, çox pisdir. Onu deyirəm ki... Burada da gəlmişik, polis deyir ki, təxribatı gəlmiş, öz zada gəlmiş. Sözü mənə təxribatı gəlməmiş ki, bir azad söz kimi öz dərdimiz var ki, gəlmişik bura danışaq ki, qardaş biz nə istəyirik? İşə bərpa olunmamızı istəyir və yaxud da bizə başqa yerdə iş versin. Hara gedirik, simi vermişəm 50 dən yerə, deyirlər, müəllim çağıracaq sizi. Hani bir aydır, iki aydır, üç aydır çağırmırlar heç nə. O birçilər də maşiniklər var o. İşə düzətmələr, yalandan 10 mad, 20 mad blank pul alırlar, onları vabşı bağlı, göyə görmürlər ki, bunlar hamısı maşiniklərə məşğuldur. Burada ki, qəbuna gəlmişsiniz? Burada indi gəldi, üç, bizim nümayəndələri 3 nəfər gediblər ora qəbula, indi görəkdir kim qəbul edəcək, bilmirəm hələ, indi çıxsınlar görək nə olacaq da. Necə üç dəfə gəlirsiniz? Bura ikinci dəfə də gəlir. İkinci dəfə də gəlir. Həmən şahlardır, həmən bir qadın. Əlbəttə demişlər ki, baxacaq. Sözün gəlməli. Əmin eləmiş. Baxılacaq. Gedim 200 ilə məşğul olun. Başlı salınası da 200 üçün. Biz də getdik. Onlar deyən kimi olmadı. Əksin oldu. İşdən də çıxartdılar. Onlar da istədiyi kimi dedilər, getdiniz mətbuata görə. Neynədilər kimsə. Şəxsən Davudov Yusuf heç kimə arxayındı bilmirəm. Orada necə deyərlər o ifadəmə görür istəyirəm, at oynadır. Kimi şiir çıxardır, kimi şiir neynir, kimi şiirində gəlir, gəlir arxa qapıdan çıxır. Mən şəxsən özümdən deyirəm ki, mənim əsəblərim dözmür, az qaldım bir dəfə girəndə içəri, möhkəm bir... Ya ölüləsidir, ya bilmirsən neyinəsən. Siz məhkəməyə müraciət eləmişdiniz, sən çıxarmalısın. Məhkəməyə heç səraqdan başımız çıxmır bizim tərəflər. Əmək müqaviləsi də onlar bir tərəfli çıxardılar. Məni müddətsiz idi məndə əmək müqaviləsi. Onlar anədir, madəni də göstərdilər. Deyə burada telefonda çəkmişəm o şeyi. Onlar özləri çıxardı. Deyə iş yoxdur, maliyyə vəsaiti yoxdur. Qazmaçı, necə yəni, bu metro tikintidə əsas qazmaçı da rol oynayan. Düzdür, deyə maşınlar o Xəzər TV-nin yanında, o bizim o hazırdadır, o startda o yer qazan maşınlar var. Hə, o amma böyük kombay. Amma işdən çıxarmamışdan əvvəl sizə xəbərdarlıq edilməmişdi ki, məsələn... Yox, xəbərdarlıq... Aydan sonra işdən çıxarmamışdı. Hə, xəbərdarlıq, mənə xəbərdarlıq olunmuşdu. Yox, bizə olmamış. Və buna görə sizə məsələt ödənmişdi əvvəlcədən. Bizə olunmur. Bizə olunmur. 3 ayın pulunu vermişlər sizə. Biz də evdə qaldığımıza görə, o boş dayanma deyirlər, ona görə pul verirdilər. Yox, əlavə işdən çıxardığında 3 ay pul verməlidir. Yox, onlar almayıblar. Bir maddan almayıblar. Söhbət ondan gəlir. Onu verilən pulu da ki, 1 ay yedin. 3 ay yedin. İndi özünüz görürsünüz ki, indi vəziyyət nə cürədir? 700-800 maddan aşağı maaş olan, pul olan şəhərdə yaşamaq mümkündür. Qidalar da bahadır, produkt bahadır, hər şey bahadır. Şeylə də, yəni sən 6 ay öz kötüvə qol çək, bəs sənin işdən çıxartmasınlar, eləməsinlər. 6 ay tamam olandan sonra özü şəxsən və bizzat mənə işdən çıxartdı. Səbəbsiz yerə. Amma yenə də xəbərdarlıq eləməliydi ki, 2-3 ay bundan əvvəl səni işdən çıxartmaq istəyirik. Belə şeylər olmalıdır. Amma heç biri xəbərdarlıq eləmədi və ayın 31-i mən şey müqaviləmə xitam verildi, səbəbsiz yerə. Sizdən heç kim məhkəməyə müraciət eləmişsiniz? Yox, bizim məhkəmədən... Bizdə əmri var ki, heç bir vətəndaş işdən çıxmalıdır. 30 min iş yerə. Onlar metropolitin rəisi bizə qarşı yox, prezidentə qarşı çıxır. Onun əmrlərini yerinə yetirmir. Prezidentimizin əmrlərini yerinə yetirmir. Kütləvi şəkildə görürsünüz ki, vətəndaşları işdən çıxarır. Mən martın 7-sinə kimi pulsuz məzuniyyətdə, pulsuz məzuniyyətdə ərizə yazmışam. Onunla belə yerməyə bildirir ki, bizdən işləyəm. Getdim idarəyə ki, Uşaqlar çox gəlirlər, yalnız bir-birə gəlirlər.